Rusiya silahlı qüvvələri Qorskidəki regional internat məktəbini atəşə tutub. Bu barədə Luqansk vilayətinin rəhbəri Sergey Qaydaq xəbər verib. Xüsusi qayğıya ehtiyacı olan uşaqların təhsil aldığı rayon məktəbinin binasında partlayış baş verib. Müəssisə müasir şəkildə təmin olunmuş və yeni avadanlıqlarla təchiz edilmişdi. Xoşbəxtlikdən uşaqlar əvvəlcədən təxliyə edilib deyə o bildirib. Vilayət rəhbərinin sözlərinə görə Rusiya ordusu həmçinin Vrubovka, Rubejnaya, Lisiçansk və Severodonetsk şəhərlərində çoxmərtəbəli yaşayış binaları, mehmanxana eləcə də mədəniyyət evini atəşə tutub. İtkilər barədə hələlik məlumat verilmir. Bu arada Xarkov vilayətində bir sıra yaşayış məntəqələri Rusiya hərbiçilərindən azad edilib. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı məlumat yayıb. Bildirilib ki, müharibə başlayandan Rusiya ordusunun 26.350 hərbiçisi zərərsizləşdirilib. Xatırladaq ki, Rusiyanın Ukraynada başlatdığı hərbi əməliyyat 77 gündür ki, davam edir. Hər iki tərəfdən itkilər durmadan artır.